Azərbaycanda sərt karantin rejiminin yumuşaldılmasından sonra rayonlara gediş-gəliş və qapalı vəziyyətdə fəaliyyət göstərən kafe və restoranlarla bağlı qadağalar aradan götürülüb. Növbəti yumuşaldılma zamanı əhalini daha çox mallar və iri ticarət mərkəzləri ilə bağlı qadağaların ləğvi maraqlandırır. Belə ki, məhz iri ticarət mərkəzlərinin fəaliyyətə başlaması həm sahibkar, həm də alıcı kütləsinin əsas istəklərinə çevrilib. Bu haqda daha ətraflı məlumatı Arxas saytından əldə edə bilərsiniz.